Torpağa məhəbbət xeyirdir, inan. Lütf etsən, gül verər. Zülm etsən, tikan. Təbiətin bizə bəxş etdiyi ən böyük sərvət torpaqdır. Bəli, tamaşaçılar, xoş gördük sizləri. Hər şənbə olduğu kimi bu şənbədə mən Havin Şəfəqızı və mənim bir-birindən maraqlı rubrikalarımla evinizin qonağıyıq. İlk sujetimiz əlbəttə ki, hər zaman olduğu kimi saçlara qulluqdan danışılacaq. Gəlin görək, bugün Çimnaz xanım bizə nəyi göstərəcək sujetimizdə? Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Bilirsiniz də, hər zaman olduğu kimi yenə də bizim ilk sujetimiz sizdəndir. Çünki bu sujet, bu rubrika bütün tamaşaçılara əsasən də xanımlarımızın çox marağına səbəb olub. Bugün Çimnaz xanım bizim tamaşaçılarımıza nəyi göstərəcək? Bugün biz xanıma ziyafət saç makyajı edəcəyik. Hə, bizim xanımların ən böyük maraq dairəsidir. Onda çox sual vermirəm. Keçəyin makyaja. Buyurun. Uşaqlıq dövründə baş verən hər hansısa bir hal gələcək dövrdə öz əksini göstərir. Bəs davranış pozuntuları nə zaman baş verir? Bu barədə sujetimizdə. Bəli, tamaşaçılar, bugünkü qonağımız Sadiqol Tədris Mərkəzinin psixoloqu Gülnar xanımdır. Gülnar xanım, xoş gördük. Xoş gördük sizi, xoş gəlmişsiniz. Bugünkü problem, ən çox yayılan problem uşaqların davranışlarıdır. Bu barədə bizə məlumat verərdiniz. Deməli, bugünkü mövzumuz çox aktual olan bir mövzudur. Uşaqlarda davranış pozuntusu. İlk öncə onu demək istəyirəm ki, əvvəllər daha çox davranış pozuntusu hansı uşaqlarda özünü göstərirdi? Daha çox diqqətdən kənarda qalan uşaqlarda özünü göstərirdi. Amma bugünkü gündə biz uşaqları qəbul edəndə görürük ki, daha çox davranış pozuntusu daha çox diqqətli olan uşaqlardadır. Ona görə biz artıq davranış pozuntusu olan uşaqları iki qrupa ayırırıq. Birinci qrup aşırı diqqətsizlikdən yaranan davranış pozuntusu, ikincisi isə aşırı diqqətdən yaranan davranış pozuntusu. Bəzən biz bunu valideynlərə deyəndə valideynlər qəribə gəlir onlara, bizim bu fikrimiz onlara qəribə gəlir ki, yəni aşırı diqqətdən, aşırı sevgidən, aşırı bağlılıqdan diqqət davranış pozuntusu yarana bilərmi? Amma inanın ki, hal-hazırda bizə müraciət edən uşaqların əksəriyyətində aşırı sevgidən, aşırı diqqətdən yaranan davranış pozuntusudur. Bunu belə izah eləmək olar. Uşaq nə istəyirsə evdə, valideyn tərəfindən ona bir sərhəd qoyulmur. Yəni, bu əşya uşağa aid deyilsə belə, yəni uşağın oynaya biləcəyi və yaxud da istifadə edə biləcəyi bir əşya deyilsə belə, valideyn tərəfindən uşağa verilir, yəni ərküyünlük yaradılır. Yəni, uşaq ağlamasın, uşaq agresiya göstərməsin, uşaq nə bilim yerə uzanıb yanından ağlama falan olur. Bunlar da hamısı başlayır, nə vaxt? 3 yaşından. Egosentrizm dövründən. Biz valideynlərə başa salırıq ki, bu artıq 3 yaşında bütün uşaqlarda olur. Yəni, bütün uşaqlarda bu yaranır. Bunun 3 yaşında bunun tərbiyə ilə heç bir əlaqəsi yoxdur. Yəni, mən belə tərbiyə vermişəm, sən belə tərbiyə vermişsən, bununla əlaqəsi yoxdur. 3 yaşında egosentrizm dövrü bütün uşaqlarda başlayır. Məsələn, uşaq mağazaya getdiyi zaman, yəni, əgər bu maşın ondan evdə varsa, bəlkə eyni maşının deyək və yaxud da eyni gəlinciyin deyək, eyni oyuncağın, eynisini istəyib ağlayır ki, onu aldırsın. Və valideyn də ona başa salmağa çalışır ki, bundan səndə var. Eynisi belə olmasa, bunun başqa rəngi var. Amma uşaq ağlayır, onu istəyir. Bunun tərbiyə ilə heç bir əlaqəsi yoxdur. Yəni, 3 yaşında bir uşaqdan söhbət gedirsə, yəni burada təbii ki, bəzi amillər dəyişir, 2 yaş yarımda da başlaya bilər, 3 yaş yarımda da başlaya bilər. Bu artıq fərdi, uşağa məxsus olan bir şeydir. Yəni, 3 yaşında bu dövr, egosentrizm dövrü başlayırsa, yəni bu artıq uşaqda ərküyünlük dönəminin yaranmasıdır. Yəni, valideyni ignor eləyir, ağlayır, öz istədiyinə nail olmaq üçün.
Amma burada valideyn nə etməlidir? Bir balaca səbrini kəsməlidir, öz səbrini bastalamalıdır və biraz həssas yanaşmalıdır uşağa. Təbii ki, qışqırmaq, vurmaq belə olmaz qətiyyən. Sadəcə olaraq uşağı anlamaq lazımdır. Yəni, ona izah etmək lazımdır. Bundan səndə var, amma bunun yerindən başqasını ala bilərik. Yəni, hətta o bahalı bir şeyin üstündə, qiyməti baha olan bir şeyin üstündə dayanıbsa belə, ona vaxt verərək, izah edərək onu daha bir ucuz qiyməti ucuz olan bir şeydə yəni, yönləndirə bilərik. Amma önəmli olan odur ki, uşağa bunu izah etmək. Yəni, bu dönəmdən, egosentrizm dönəmindən uşağı çıxartmaq. Yəni, zaten bu da bir aya keçən bir proses deyil, bir ilə keçən bir proses deyil. 6 yaşına qədər bu zamanla özünü bastırır. Və bu zaman davranış pozuntusu nə vaxt yaranır? Təbii ki, uşaq istəyir, valideyn eynisini alır. Uşaq istəyir, eynisini alır. Və yaxud da təkcə mağazada nəsə almaqdan söhbət getmir. Evdə hər hansı bir əşyanı alır, sındırır. Uşaqdır, onun mənasını bilmir. O hansı işə yarayır, onu bilmir, alır, istəyir, zərər verir. Və bu zaman onun qarşısına sərhəd qoyulmur. Valideyn tərəfindən izah olunmur. Və istəyir, verir, adətən nənə, baba, qoyma, uşaq ağlasın, dəymə, nə istəyir, verir. Daha çox babalarda oğlan uşaqlarına sevgi olur. Və bu artıq sərhədlər qoyulmadığı təqdirdə yaş artdıqca uşağın istəkləri də artır. Və təbii ki, ona lazım olmayan bir əşyanı da istəmə istəyi də artır. Və beləliklə artıq nə olur? Davranış bozuntusu yaranır. Və yaxud da bizə bir uşaq gəlir. Uşağın artıq 4 yaşı var, 5 yaşının içindədir, hələ də ananın qucağında gəlir. Yəni, bu özü də bir davranış bozuntusudur. Biz valideynə izah eləməyə çalışırıq ki, hər sevgi də bir yerə qədər, istək də bir yerə qədər, bir yerdən sonra artıq bu tərbiyəyə çevrilir. Ərkönlük bir vaxtdan sonra, bir yaşdan sonra artıq burada tərbiyə deyilik. Yəni, 3 yaşında, 4 yaşında bir uşaq atanın belinə atlanıb oynaya bilər, amma 10 yaşında, 11 yaşında uşaq artıq belinə atlanırsa, oynayırsa, bu artıq kənardan bu tərbiyə kimi görsənir. Yəni, davranış pozuntusu kimi görsənir, ərkönlük kimi görsənmir. Yəni, bir yaşa qədər hardasa ərkönlük kimi görsənir. Ona görə, biz həmişə deyirik ki, ərkəyönlükdən, sevgidən yaranan davranış pozuntusu da vardır. Və hal-hazırda da bizə müraciət edən uşaqların əksəriyyəti sevgidən, diqqətdən yaranan davranış pozuntusudur. Səhrini götür, Yaqub. Birinci səhrini götür. Aferin, qoy. İndi bax, hansı rəngdir? Qırmızı. Qırmızı. İndi qırmızını götür. Bunlardan hansı böyüdür? Aferin, qoy. Yaqub, ən balacası hansıdır balaca olan? Balaca. Aferin, bir gözlə. Yaqub, böyük olan hansıdır? Aferin, qoy. Süpersən. Bitti oyunumuz, Yaqub. Onu vuraq. Aferin sənə. Yəni, Gülnar xanım, sizin sözünüzdən mən belə başa düşdüm ki, yetərincə qayğı göstərmək, ümumiyyətlə uşaqlara lazımından çox qayğı göstərmək belə davranış pozuntusu əmələ gətirir. Bəli, bəli. Həddini aşan hər bir şey, yəni düzgün tərbiyə demək deyil. Hər şey öz qədərində olmalıdır. Təbii ki, burada aşırı diqqətsizlikdən, aşırı sevgisizlikdən yaranan davranış pozuntusu da var. Bu ayrı bir məsələ. Məsələn, uşağa diqqət göstərilmir, onun hər hansı bir bacarığı göz önündə sərgilənmir, ona dəyər verilmir, uşaq diqqətdən kənarda qalır, özgüvənsizlik yaranır. Bu, belə hallarda da yəni, davranış pozuntusu yaranır uşaqda. Yəni, uşaq hər hansı 3 yaşında, 4 yaşında, 5 yaşında bir uşaq bir rəsm əsəri çəkir, gətirir və sərgiləyir ki, mən bunu yaratmışam, bunu çəkmişəm, özünü təsdiqləməyə çalışır. Valideyn qarşısında özünü təsdiqləmək istəyir. Amma valideyn onun çəkdiyi adi kiçik bir alma deyək, alma ağacı deyək, ona diqqətsiz yanaşırsa, artıq uşaq öz duyğuları içində bastırılır. Yəni, özgüvənsizlik yaranır. Və özgüvənsizlik yarandığı halda uşaq neynir? Özünü göstərmək üçün, özünü təsdiqləmək üçün başqa yollara əl atır. Başqa davranışlar əl atır. Yəni, öz aləmində, öz düşüncəsində düşünür ki, mən bunu etdim, valideynim bunu görmədi. Bəlkə ağlayım məni görsün, bəlkə nəyisə sındırım məni görsün, bəlkə qardaşımla dalaşım məni görsün. Onun üçün artıq burada fərqi olmur. Yaxşı bir şeylə özünü göstərə bilməyən uşaq üçün onun üçün fərqi olmur. Yetər ki, valideyn onu görsün. Balaca bacısını vurmağa da razıdır ki, yəni valideyn onu danlasa da amma məni görsün, mənim varlığımı hiss eləsin ki, mən varam. Bəs Gülnar xanım, bu davranışların, bu yəni davranış pozuntuların
sizin tədris mərkəzinizə gələn uşaqlarda əks etdirirmi özünü? Yəni, tək bu uşaq vaxtından əgər yaranırsa, tək uşaqlarda deyil, böyüyəndə də, yəni müəllim mənə ayrıca qayğı göstərməlidir. Valideyndən gördüyü o aşırılı qayğını birdən müəllimlərdən də tələb edir uşaqlar ki, mən niyə bu mənim anam kimi eləmədi? Mən anama, məsələn, bu qələmi yer atıramsa, anam onu götürüb mənə verirsə, niyə bunu müəllim etmir? Birdən bu beynində psixoloji olaraq uşaqlarda beyində formalaşır. Bəli. Yəni bunun üçün nə etməli? Olur, siz deyirsiniz, bizə tədrisə gələn uşaqlarda da bu olur. Bəzən çox ərkəyönlük göstərirlər, yəni evdə gördüyü davranışı, yəni evdə onlara göstərilən qayğını bizdən də bəzən gözləyirlər. Amma biz öncədən valideynlə danışırıq ki, biz uşaqlarla aramıza sərhəd qoymalıyıq mütləq şəkildə. Əgər sizinlə, baxın, valideynə izah edirik, əgər sizin davranışınızla, sizin uşağa münasibətinizlə bugünə qədər uşağınızla nəticə ala bilməmisinizsə, demək ki, biz uşağa artıq fərqli şəkildə davranmalıyıq. Yəni, valideyn gəlir bizə, deyir, dərsini oxudura bilmirəm, tənbəllik eləyir, yazı yazmır. Deyirik, bəs sizin uşağınızı davranışınız necədir? Deyir, öpürəm, əllərini öpürəm, yalvarıram, amma yenə də yazmır, başını qoyur stola. Deyirəm, deməli, biz artıq sizin kimi davranmayacaq. Biz artıq fərqli şəkildə davranacaq. Və təbii ki, ilk öncə psixoloqumuza da yönləndiririk. Psixoloq uşaqla söhbət eləyir, artıq onun davranışında düzəliş eləyir. Təkcə uşaqlardan getmir söhbət. Böyüklərimiz də var bizim burada. Tələbələrimiz var, abituriyentlərimiz var. Onlar abituriyentlərə də fərqli yanaşırıq. Yəni uşaqla böyüyə eyni şəkildə yanaşmırıq. Yəni kiçik yetkinlik dövrü var ki, hansı ki 12 yaşında da başlayır, 13 yaşında başlayır. Yəni bu yaş ortalamasında başlayır. Elə bunu evdə də görə bilərik. Yəni adi kiçik şeylərdən çimmək vaxtıdır. Yox, çimmirəm. Ana deyir, bala dur get çim, çimməlisən. Yox, çimmirəm, uzanır. Ay bala dırnaqları kəs. Yox, kəsmirəm. Yemək yeyirsən, acımısan? Yox, acımamışam. Üstündən 5 dəqiqə keçir, gəlir özü gedir, özünə yemək tökür. Hər şeyə əks cavab verir, hər şeyi inkar edir. Bu vaxtda valideyn nə edir? Yəni təpki göstərir. Mən sənə deyirəm, yeyirsən, deyirsən, yox, yemirəm, indi özün yemək tökürsən. Yəni bunu anlamaq lazımdır ki, kiçik yetkinlik dövrüdür. Yəni keçid dövrüdür. Bu dövrdə uşağı anlamaq lazımdır. Yəni onun üstünə getmək, ondan kobud danışmaq, yox, ümumiyyətlə bəzi şeyləri görməzdən gəlməliyik, amma təbii ki, həmin anda yox, başqa bir vaxt, uşaq sakitləşəndən sonra, ana sakitləşəndən sonra göz təması quraraq, uşaqla göz təması quraraq sakit bir şəkildə söhbət eləmək lazımdır. Sizin dediyiniz hallar bizdə də olur. Məsələn, uşaqlarda belə bir, belə deyim də, ailə ilə bağ yaranmalıdır. Yəni, övlad ilə ana və ata arasında bir bağ olmalıdır. Bir söhbət, ünsiyyət bağı olmalıdır. Necə ki, biz oturmuşuq, təmkinlə danışırıq, bir-birimizi dinləyirik, mən danışıram, siz eşidirsiniz, mənim sizə ötürdüyümü siz ala bilirsiniz məndən. Yəni, övlad ilə valideyn arasında da o bağ olmalıdır. Yəni, kiçik yaşlarından bu bağ qurulmalıdır. Yəni, 7 yaşına qədər bu bağ qurulmalıdır ki, ondan sonra da bu bağ davam eləsin. Yəni, 7 yaşına qədər bu bağ qurulmursa, ünsiyyət bağı qurulmursa, artıq uşaq 10, 11, 12 yaşında öz təkliyinə çəkilir. Hətta evə qonaq gələndə belə öz otağından çıxıb qonağa salam vermək belə istəmir. Yəni bu yaşdan sonra artıq o ünsiyyət bağı yaranmır. Məsələn, uşaqlar olur artıq 13, 14, 15 yaşından sonra məktəblərdən bizə məsəl üçün deyirlər ki, uşaq çıxır dərsdən, tənəffüsdə gedir, dayanır məktəbin yanında, pis vərdişlər başlayır. Təbii ki, nəyə görədir? Ailədə diqqət görməyən. Yəni, mən görünmürəm, ailədə mən görünmürəm, heç olmasa dostlarımın arasında görsənim deyən uşaqlarda artıq pis vərdişlər başlamağa başlayır. Yəni, 3-4 uşaq, yəni zaten hamının yaşı azdır, 15-16 yaş, elə də böyük bir yaş deyil, bir-birlərinin arasında artıq özlərini təsdiqləmək üçün ailəm məni görmür, qoy dostum məni görsün düşüncəsi ilə şüuraltısına nəyir, artıq pis vərdişlər başlamağa başlayır, bir-birinə sataşmaq, bir-birinə söz atmaq və bunun da nəticəsi nə olur? Yaş çoxaldıqca təbii ki, bu davranış pozuntusu da artıq artmağa başlayır. Deməli, mən sizin sözünüzdən belə başa düşdüm ki, həm aşırılı qayğı davranış pozuntusudur, həm də qayğısızlıq davranış pozuntusudur. Bəs bizim tamaşaçılara, əsasən də valideynlərə məsləhətiniz?
Valideynlərə məsləhətim uşaqlarının üstünə getməsinlər. Yəni, hansı mövzu nə olursa olsun, zaten acı söz, kobud söz uşağı evə gətirməyəcək. Tam əksinə, uşaq evdən uzaqlaşacaq, ilk öncə ailədən uzaqlaşacaq, atadan, anadan ünsiyyət bağı kəsiləcək, yavaş-yavaş artıq evdən uzaqlaşacaq, evə gəlməyəcək və yaxud da dərsdən çıxacaq, gedəcək, başqa yerdə vaxt keçirdəcək və tamamilə demək olar ki, bağlar kəsiləcək. Ona görə valideynin birinci vəzifəsi övladını anlamaq. Çünki eyni yaş səviyyəsində deyirlər, biz bugün dünən etdiyimiz şeyi bugün deyirik ki, kaş onu etməyəydik. Bir ay bundan qabaq etdiyimiz bəzən elə bir şey olur ki, bugün deyirik ki, kaş belə olardı. Yəni, hətta bir gün belə öz hökmü var. Yəni, uşaqla valideynin düşüncəsi arasında, fikri arasında yəni, yerlə göy qədər fərq var. Ona görə biz danışdığımız zaman övladımızla özü düşündüyümüz kimi danışmayaq. Özümüzü o uşağın yerində qoyaq. Onun nə istədiyini anlayaq. Yəni, bugünkü gündə bəlkə bizim tələbimiz odur ki, uşağımız getsin riyaziyyatçı olsun. Amma biz onun fikrini bilirikmi? O riyaziyyatı sevirmi? Və yaxud da biz ona sual vermişikmi? Riyaziyyatı anlaya bilirsənmi? Bəlkə anladığı riyaziyyat deyil, ana dili və ədəbiyyatdır. Bəlkə ora daha çox marağı çoxdur. Biz ona sual verib onun fikrini soruşmuşuqmu? Nə istədiyini soruşmuşuqmu? Yoxsa sadəcə olaraq tələb eləyirik, oxu, riyaziyyat elə, ged riyaziyyatçı ol. Yəni, anlamalıyıq, özümüzü övladımızın yerinə qoymalıyıq və onun dilindən özümüzə cavab verməyi bacarmalıyıq. Əgər bu şəkildə davransaq övladımıza, təbii ki, çox gözəl bağlarımız da olar. Təbii ki, davranış pozuntusu da olmaz. Çox sağ olun Günlər xanım. Bu gün də sizdən nələr isə öyrəndik. Bax, belə tamaşaçılar, uşaqlarınızın qayğısına qalın. Çünki uşaqlar bizim gələcəyimizdir. Əvəz edilməz olmaq üçün fərqli olmaq lazımdır. Moda qadınları təkcə gözəl etmir, həm də onlarda özünə inam yaradır. Bəli, tamaşaçılar, bugün biz qadınların maraq dairəsi olan modadan danışacağıq. Gəlin görək, 2023-cü ildə hansı rənglər və hansı geyimlər dəbdədir? Çətin şeylərdən danışmağın asan yoludur. Fərqli olmaq asandır, ancaq bənzərsiz olmaq çətindir. Bugün biz məhz buna görə də Amor Moda mağazasına gəlmişik və bizimlə həm söhbət Amor Moda mağazasının modeli Bahar xanımdır. Xoş gördük Bahar xanım. Xoş gəlmişsiniz bizim mağazamıza. Bildiyiniz kimi moda, stil xanımların ən yaralı yeridir və ən çox sevdiyi bir məkandır moda. Moda mağazası, geyim mağazası. Mən bura gəlməkdə məqsədim nədir? Məqsədim odur ki, siz ilk öncə xanımlarımıza 2023-cü ilin rəng dəbini deyəsiniz. Yəni, bütün illərdə hər zaman dəbdə olan, əlbəttə ki, bu ildə dəbdə olan rənglərdən nude tonlardır, sadə tonlardır, hər zaman dəbdədir bu tonlar, əlbəttə ki, bu ildə dəbdədir. Bundan əlavə olaraq isə canlı rənglər, yaşıl, göy, qırmızı, yəni bu il daha çox, yəni, canlı rənglər dəbdədir və əlbəttə ki, hər zamanki kimi özümüzə yaraşan rənglər demək olar ki, dəbdədir. Bildiyiniz kimi, ən çox dolu xanımlarda komplekslər olur. Yəni, özlərinə gəlirlər, geyim seçə bilmirlər. Bu xanımlara məsləhətiniz? Bizim mağazamızda ümumiyyətlə həm rəng, həm ölçü, həm bütün zövqlərə uyğun olan modellərimiz, yəni geyimlərimiz mövcuddur. Hər tərzə uyğun geyimlərimiz mövcuddur. Yəni, istərsə böyük ölçülü xanımlar, istərsə kiçik ölçülü xanımlar bizim mağazamızı seçə bilərlər. Çünki bütün xanımları razı salacaq geyimlər bizim mağazada var. İstənilən rəngdə, istənilən stildə, istənilən ölçüdə yəni geyimlərimiz var. Hər bir xanımı razı sala biləcək. Bəzi xanımlarda elə bir
bir şey var ki, gəlir deyir, məhz bu geyim istəyirəm. Bəli, amma siz olur. Də geyinəndə görürsünüz ki, o geyim ona yaraşmır, qətiyyən yaraşmır. Və onda siz ona başqa bir geyim təklif edirsinizmi? Əlbəttə ki, yəni bizim mağazamızın kollektivi, işçiləri də çox yaxşıdır bu yəni cəhətdən. Ola bilər ki, xanım hər hansı bir geyimi seçə bilər. Və bu geyim ola bilər ki, onun bədən ölçüsünə uyğun ola bilməz və yaxud da ki, ona yaraşmaz rəngi olaraq. Yəni hər bir xanımın özünə yaraşan rənglər də var, yaraşmayan rənglər də var. Ona görə də bizim işçilərimiz, kollektivimiz çox mehribandır. Yəni bu sahədə də yəni ki, zövqləri də var. Yəni daha çox yəni bilirlər. Yəni bütün xanımlarla işlədiyimiz üçün bilirik hansı xanıma hansı geyim yaraşar, yaraşmaz. Yəni əlbəttə ki, biz ona təkliflər eləyirik, yaraşan geyimlərimizi təklif eləyirik. Yəni xanımlara uyğun olanları ona göstəririk. Belə yəni. Bəs Amor Modanın digər mağazalardan fərqi nədir? Bizdə fərq ondadır ki, yəni bizdə olan geyimlərimiz Azərbaycanda demək olar ki, çox az sayda mağazalarda var və yəni elə bir xanım yəni inanmıram olsun ki, bu mağazaya girsin və özünə uyğun olan geyimi tapa bilməsin. Çünki bizdə rəng yəni gördüyünüz kimi rənglər də çoxdur çeşidlər, ölçülər, yəni hər bir xanımın ölçüsünə uyğun olacaq geyimlər bizim mağazada var. Əlbəttə ki, həm də dəbli, yəni son dəbə uyğun olaraq bizdə hər gün kolleksiyalarımız yenilənir, yeni kolleksiyalarımız mağazada olur. Ona görə də məncə bütün xanımlar gəlib baxa bilərlər mağazamıza. İndi bilirəm ki, bizi izləyən tamaşaçılar, yəni xanımlar, tamaşaçıların arasındakı xanımlar gözləyirlər ki, bu sualı verəm ki, sizdə hansı geyimlər var? Yəni gündəlik geyimlərdir, ziyafət geyimləridir. Bizdə həm ziyafət geyimləri var, həm kokteyl geyimləri var, həm də ki, yəni iş qadınları üçün, iş xanımları üçün olan geyimlərimiz var. Sadə, yəni istərsə dəbdəbəli, yəni hər zövqə uyğun, hər bir xanıma lazım olacaq, yəni tərzdə geyimlərimiz var. Fərqiniz başqa mağazalardan, fərqiniz dediniz ki, çeşidləriniz çox və burada əlbəttə ki, əziz tamaşaçılar, xanım bəlkə də qeyd etmədi, keyfiyyət. Yəni bu mağazada bütün geyimlər xarici ölkədən gətirilir və keyfiyyət də yüksək səviyyədədir. Əlbəttə ki, gəlib görərsiniz. Aşağıda titrlarda nömrələr və adres, ünvan gedir. Bir də ki, mən bir sual verim. Bəzi xanımlar olur ki, onlarda belə deyək də, stildir, modadır, belə bir şey anlayışı onlarda çox azdır da. Elə bilirlər ki, kənardan deyirlər ki, əgər bu sənə bu rəng yaraşır və gəlirlər o rəngə uyğun, yəni həmin rəngdən seçib gedirlər. Amma əslində ola bilər ki, o rəngin başqa bir geyim, başqa bir stili ona yaraşa bilər. Amma sizdə elə bir geyimlər var ki, ona yaraşmır. Yəni inatçıl, belə deyək də, inatçıl biz müştərilər var. Onlarla necə bacarırsınız? Əlbəttə ki, o yəni hər sahədə olduğu kimi bizim sahədə də yəni çətinlikləri bundadır. Yəni biz xanımların xətrinə dəymədən, yəni onlarla yenə qeyd elədiyim kimi, yəni iş kollektivimiz, bizdə işləyən xanımlar o qədər yəni mehriban, yəni xanımlara səbirlidirlər ki, ona görə yəni çalışırıq ki, xanımların xətrinə dəymədən ona yəni necə deyim, ona uyğun olan rəngi, ona uyğun olan yəni libası ona təqdim eləyək. Əlbəttə ki, yəni bunda bizim xanımlarımız bu sahədə peşəkardırlar. Sizin yanınızda bir model xanımımız var və onun üzərində də deyəsən bir ziyafət geyimi var. Bu barədə istərdim. Bu geyim də bizim yeni kolleksiyamızdandır. Bu geyimin də iki rəngi var. Qara rəngi və gördüyünüz bu rəngdir. Yəni bu da çox gözəldir. Necə deyim, yəni rəng baxımından da dəbdə olan rəngdir. Həm rəng baxımından, həm də ki, ziyafət geyimidir. Ziyafət istəyən, əgər ziyafət geyimi istəyən xanımlarımız seçə bilərlər bu geyimi və yaxud da buna bənzər çoxdur geyimlərimiz. Bu da indi gələn yeni kolleksiyamızdandır. Ölçüləri də 42-yə qədərdir, 42 ölçüyə qədərdir. Biz mağazamızdan danışdıq, mağazamızdakı gözəl libaslardan danışdıq. Bəlkə elə tamaşaçılarla bir yerdə mağazamızda həmin libaslardan hansı daha çox satılır və yaxud da hansı daha çox dəbdədir, ziyafətə hansıları məsləhət görərsiniz? Yəni, bu barədə xanımlarla bir həm söhbət olaq. Bəli, onu da qeyd edeyim ki, yəni bizdə tək 42-yə qədər yox, hətta 48-ə qədər də geyimlərimiz mövcuddur. Ona görə də yəni xanımlar baxa bilərlər, soruşa bilərlər hansı geyimdən, hansı ölçülər var. Yəni ki, qeyd elədiyim kimi, kiçik ölçüdən tutmuş böyük ölçüyə qədər ölçülərimiz var.
bütün geyimlerden demək olar ki var ölçülər. Məsəl üçün bu geyimlərimiz yeni gəlibdir, göstərim belə sizə. Gördüyünüz kimi, yəni uzun düz libasdır. Burada da yırtmacı var və üzərində belə qaşlı kəmər mövcuddur. Bu ölçü yeni gələn kolleksiyamızdandır və ölçüsü 36-dan 44-ə qədərdir. Və gördüyünüz kimi, yəni qırmızı, ağ, yaşıl, qara hər rəngi var burada və bunun qısa modelləri də var. Bir də burada gördüyümüz kimi kloş modellərimiz gəlib. Bunlar da yenidir. Aha, bunlar da təqdim edək. Bunun da gördüyünüz kimi rəngləri, bəli, çox gözəldir. Yəni bəzən bizdə xanımlar istəyir ki, nişan üçün, yəni xına üçün hər tipdə yəni var. İş xanımları üçün də dediniz var. Yəni iş xanımların da yaralı bir yeri var. Ya gedirlər sırf gündəlik geyimləri olur və ya da sırf gündə ziyafət geyimli olan mağazalar olur. Siz dediniz ki, iş xanımları üçün olan yəni geyimlərimiz də var. İstəsəz onları da göstərə bilərik xanımlara. Yəni burada dediyim kimi, qeyd elədiyim kimi hər tipdə, hər xanıma uyğun olacaq geyimlər var. Həm ziyafət, həm kokteyl geyimləri, həm gündəlik geyimlər, həm də ki iş xanımlarımıza lazım olacaq, yəni klassik üslubda olan geyimlərimiz var. Əziz tamaşaçılar, mənim üzərimdə gördüyünüz libas da məhz Amor Modadandır. Bilirsiniz ki, mən artıq neçə verilişdir Amor Modadan geyinirəm. Bu libas da həm iş xanımları üçün, həm də gündəlik geyimə yararlı bir geyimdir və mən hətta gördüyünüz kimi verilişə də geyinmişəm. Çox xoşuma gəlir, çox bəyənirəm. Həm qeyri-adidir. Bu da xanımın üzərində olan geyimə oxşardı, amma o geyimdən deyil. Bu da bir başqa cür geyimimizdir. Bu da iş qadınlarının yəni istədiyi tipdə sadə gündəlik, həm gündəlik, həm işə, həm də kokteyl üçün istifadə edə bilərlər. Bu da bir başqa geyimimizdir. Bunda iki rəngi mövcuddur. Və əlbəttə ki, mənim üzərimdəki geyim də bu da Amor Moda mağazasındandır. Bu da yeni kolleksiyamızdandır. Hər biri xanımlar buyurub seçə bilərlər. Hər zövqə uyğun geyimlərimiz var. Bahar xanım, biz ziyafət geyimləridir, kokteyl geyimləridir, gördük bir də iş xanımları üçün, yəni sırf iş xanımları üçün deyil, hətta gündəlik də geyim üçün də çox maraqlı bir geyimləri idi. Bir də görürsünüz ki, bilirsiniz də onlayn satış da var və sosial şəbəkə bu dəqiqə artıq çox geniş yayılmış bir yerdir, insanların maraq dairəsinə səbəb olan bir yerdir. Orada bir də görürsünüz ki, geyimlər, müştəri geyimi sifariş verir və ünvana çatanda orada olan rəng gəlir. Məsələn, qırmızı rəngi götürək. Məsələn, mən burada görürəm ki, qırmızı rəngi çox necə lazımdır, qırmızı necədir, elə də rəngdir. Amma bəzən görürsünüz ki, orada geyimlər çox qəşəng, parlaq, amma gəlir solğun bir rənglə gəlir. Bax, bu barədə sizin də yəqin ki, sosial Instagram mövcuddur. Yəni, bu barədə tamaşaçılarımızın ən çox yaralı yeri və maraqlandıran bir yerdir. Bizdə əlbəttə ki, sosial şəbəkədə də var səhifə, Instagram səhifəmiz mövcuddur. Onu da yəqin ki, qeyd eləyəcək. Bizdə, yəni bizdə fərq odur ki, bizdə yəni olan geyimlər tam filtersiz, aydın şəkildə çəkilir və mağazamızda çəkilir. Yəni deyim ki, hardansa götürüb şəkil paylaşırıq. Xeyr, yəni hamısı mağazada olan geyimlərdir. Biz öz üzərimizdə təqdim eləyirik müştərilərimizə. Rənglər də yəni olduğu kimi sırf necədirsə, burada necə görürüksə, orada da elədir. Yəni xanımlar ürək rahatlığı ilə o baxımdan ürək rahatlığı ilə seçə bilərlər bizə, onlayn çatdırılmalarımız da mövcuddur əlbəttə ki. Yəni belə, necə görürsünüzsə orada da elə. Yəni. Az öncə qeyd etdiniz, xanım, az öncə qeyd etdiniz ki, bəzi filtrli çəkilişlər olur və alırsan, yəni mənim özümün də başıma gəlib və ona görə deyirəm ki, həm də burada çəkilişi deyirsiniz, həqiqətən də xanım da bildiyiniz kimi, az öncə də qeyd etdim, modeldir, yəni bu mağazanın sırf modelidir. Yəni, qaranti veririk, şəxsən mən, abinci qaranti verirəm ki, nə gördüyünüz, hansı bir libası gördüyünüz sosial şəbəkədə, yəni Instagram səhifəniz var, aşağıda gördüyünüz səhifəyə girib baxa bilərsiniz. İstədiyiniz rəng orada necədirsə, gəlib mağazada da o rəngdə görəcəksiniz. Nə solğu, belə deyək, nə aşağı, nə yuxarı. Həm də ki, yəni mağazada gördüyünüz bütün geyimləri, demək olar ki, Instagram səhifəmizdə şəkilləri, videoları biz yerləşdiririk ora mövcud. Yəni, kolleksiyamızda hər gün yenilənir. Hər gün yeni kolleksiyamızdan olan geyimləri də o səhifəyə yerləşdirir. Bir də bəzi mağazalarda belə bir adət var. Hansısa bir libası paylaşır. Yazırsan və yaxud da zəng edib soruşursan və deyirlər ki,
bu qutarıb sizə başqasını təklif edə bilərik. Bu biraz bir oyun kimi də olur, belə də, yəni müştəri cəlb etmək üçün də olur. Yəni indi belə deyək də, bu da müştərilərin bir yaralı yeridir bu barədə. Bəli, bizdə yəni telefon nömrəsi qoyulub ora, yəni o telefon nömrəsi aktivdir 24 saat demək olar ki. Xanımlar istədiyi vaxt yəni yaza bilərlər, zəng eləyə bilərlər, soruşa bilərlər. Yəni bu geyim əgər bizim mağazada varsa, yəni müştəriyə o haqda məlumat verir ki, bu var və yaxud da bu qutarıb başqa rəngi var. Yəni bəzi düz deyirsiz, yəni belə var ki, deyirlər var, yəni mağazaya gələndən sonra görürsən bu geyim artıq yoxdur. O da olur. Yəni ona görə də istədiyi vaxtı zəng eləyib soruşa bilərlər. Müştərilər bizdən yazıb soruşa bilərlər. Əgər varsa deyəcək ki, bu geyim var, yoxdursa deyəcək ki, yəni başqa rəngi qalıb. Yəni istəsəz, yəni o geyimi də sizə təklif eləyə bilərik. İstəməsəz də ki, yəni qarşıdan yeni il gəlir. Yeni il qabağı bilirsiniz. Xanımlarımız artıq axtarışda olur. Bəli, düzdür. Bizdə də yeni ilə özəl, yəni geyimlərimiz əlbəttə ki, mağazamıza artıq gəlib və gəlməyə davam eləyir. Ona görə də yəni xanımlara deyə bilərəm ki, gözü bizim səhifəmizdə və əlbəttə ki, mağazamıza buyurub gəlsinlər. Çeşidlər boldur. Əlbəttə ki, həm yeni ilə görə, həm ziyafət, məsələn, toya hazırlaşırlarsa, ona uyğun da geyimlərimiz boldur, çoxdur. Sonda tamaşaçılarımıza məsləhətiniz, yəni xanımlarımıza məsləhətiniz. Xanımlarımıza onu məsləhət görə bilərəm ki, yəni hər zaman özlərinə yaraşan, yəni dəb ola bilər ki, bu il hər il olduğu kimi, yəni bu il gələn üzümüzə gələn ildə dəb dəyişə bilər. Amma yəni dəb odur ki, hər bir xanım öz üzərinə yaraşan geyimi seçsin. Əlbəttə ki, indi gərək bizim mağazada olan məsəl üçün və yaxud da başqa mağazalarda da olan bu işi bilən insanlara özlərini etibar eləsinlər. Yəni əsas odur ki, özlərinə yaraşan geyimi, ölçülərinə uyğun olan geyimi seçsinlər, özlərinə yaraşan rəngi seçsinlər. Ünvanımız Xalqlar metrosunun yanında Laçın Ticarət Mərkəzi 2-ci mərtəbədə yerləşir, Amor Moda mağazası. Əziz tamaşaçılar, sonda demək istəyirəm ki, moda xoşbəxtlik gətirir. Bu sevincdir, amma terapiya deyil. Ayaqqabı qadınların ən sevimli aksesuarıdır. Əgər biz dəbdən danışdıqsa, ayaqqabıdan danışmaya bilərikmi? Ona görə də bu sujetimizə də baxın, çünki çox maraqlıdır. Ayaqqabı qadınların ən sevimli aksesuarıdır desək yanılmarıq. Qadınlar tanıdığı yaxud tanımadığı həmcinsi ilə qarşılaşarkən ilk olaraq onun ayaqqabılarını nəzərdən keçirir. Çünki xanımlar belə hesab edirlər ki, geyimdə əsas söz məhz ayaqqabı deyir. Qalan əşyalar isə onun köməkçiləridir. Ayaqqabılar ağac qabığı, qamış, lif, papirus, saman və s. bu kimi bitki mənşəli materiallardan hazırlanır. Qüsursuz və zərif ayaqqabılar xanımların ən həssas nöqtələridir. Xüsusən də hündür daban ayaqqabı. Platforma, uzun burun, dik daban, baletka, makasin, müxtəlif fasonlu şpilkalar və s. bu kimi ayaqqabı adlarına çox rast gəlirik. Psixoloqlara görə insanın geyindiyi ayaqqabı onun xasiyyəti haqqında məlumat verir. Vətən bu xalqın həm beşiyi, həm qidası, həm anası, həm də son mənzilidir. Necə deyərlər, torpağa su qatılanda palçıq olur, qan qarışanda isə vətən olur. Bugünkü bizim qonağımız var rubrikasının qonağı 2020-ci ildə 44 günlük müharibənin iştirakçısı, döyüşçüsü, bizim fəxrimiz. Yəni, mən bunu həm həyəcanla deyirəm, həm fəxirlə deyirəm, Talih Camalovdur. Talih, xoş gördük səni. Xoş gördük, xoş gəlmişsiniz. Öncə ki, hər kəs salamlayıram. Əlbəttə ki, məndən öncə də yəqin ki, bir çox proqramlar, bir çox kanallar səni çəkib, fəxirlə gəlib çəkiblər və sən öz döyüşlərindən, döyüş yolundan, döyüş əskərlər yoldaşlarından danışmısan. Amma bizim tamaşaçılar üçün də bir daha istərdik ki, o illərə qayıdasan. Sənin üçün həm sevincli olsa da, bilirəm ki, o illər, o gün, həmin o 44 gün sənin üçün çox ağır bir günlər idi. Sevinclə bərabər, o deyir, sevinc gözü yaşı ilə bərabər itirdiyin əskər yoldaşlarının da göz yaşı var və onların həmin əskərlərin qarşısında, yəni şəhidlərimizin qarşısında biz baş əyirik. Amma istərdik ki, o illərə qayıdasan və həmin o döyüş yollarından bizim tamaşaçılara da danışasın.
Birincisi o illere qayıdanda deyəndə, yəni onsuz o illərdik, heç vaxt unudulmur, unutmayacaq da. Çünki bizlərin düzdür qalibiyyətimiz var. Ama qalibiyyətimiz olduğu üçün də içimizi yandıracaq şəhidlərimiz, qazilərimiz var. Amma ki, yenə də onun sonunda qalibiyyətimiz olduğu üçün biz qalib ölkəyik, qalibik və heç vaxt da bu unudulmayacaq. Onun üçün də düzdür, sentyabr 27-ci döyüşlərə qatıldıq. Cənab Prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev cənabları oldu. Və mən sevinirəm ki, həqiqətən də şərəf duyuram ki, onun komandanlığı altında, əmri altında döyüşlərə qatıldım. Uşaq vaxtı deyirdilər ki, mülkədə Cənab Prezident, hərbidə Ali Başkomandan. İndi bütün dünyada deyir ki, Cənab Prezident, Ali Başkomandan sərkərdəmiz. Yəni bu... Bilirsiniz necədir? Unudulmaz bir tarixdir. Yəni bunu unutmaq heç kəs unuda bilməz. Yəni bu gün həqiqətən sevinirəm də, kədərlənirəm də. Düzdür, kədər bizlərə aiddir, sevinç də bizlərə aiddir. Biz şəhidimizi, ölümümüzü heç vaxt unutmuruq. Unutdurmayacaq da. Orada olan qardaşlarımı unutmayacağam. Ölənə qədər də unutmayacağam və yaşadacağam hər birisini. Çünki hər birisinin qollarımda can verərək hər birisi yəni, qalibiyyət vətən sağ olsun edib, çimən qarşıq. Yəni, onun üçün də hər zamanda harada olsam, yəni yerimdən, ünvanımdan asılı olmayaraq, hər bir yerdə mən deyəcəm, vətən sağ olsun, qalibiyyət. Düzdür, bu halda ola bilərik. 21 əməliyyat keçirdim, ölüb yarım saat sonra dirildim, 3 dəfə yaralandım, nə bilim, 45 narkoz aldım, bütün xəstəxanalarda oldum. Yəni, düzdür, buna baxmayaraq. Şah damarı 1 santı yaxın, qəlbə yarası aldım, gözümə 1 santı yaxın, beynimə 1 santı yaxın, ayağımın biri getdi, biri topuq yoxdur. Yəni bunları yaşasam belə, amma qalibiyyət sevinci mənə ayaqda tutur. Çünki biz qürurlu xalqı, qürurlu orduyuq, qürurlu ordunun, cənab prezidentimizin biz fədailəriyik. Həm də hərbiçiyik biz, hərbiçi onun üçündür. Talib, bilirəm çətindir, çox dərinliklərə geçsəm, nə mən burada... Dözə biləcəm, nə sən dözə biləcəksən. Amma istərdim ki, o tankı, erməni tankını o Azərbaycana gətirmək anlar var, o yaşadığın anlar. O barədə bizimlə bölüşəsiniz. Döyüşdə əks-hücum oldu, əks-hücum nəticəsində oldu. Düşmənin əks-hücum nəticəsində oldu. Və orada, onu dərinliyi danışa bilmərəm, amma belə danışa bilərik ki, normal tak 8 saniyədə, 5 saniyədə atılan tank, bu 5 saniyədə çıxıb 3 saniyədə atılırdı. Və həmən tankı mən vurdum, nəfsin varsa hakim olmasın. Qorxu da elə bir istir. Sənindirsə, hamısı sənə məxsus, sən ona hakim olmasın. Sən onu, necə deyim, özünü ondan üstün saymalsın. Onun üçün də mən hər zaman qorxunun özümdən üstün saymamışam. Ancaq aşağıda görmüşəm ki, və o vuranda mən 92 yadıma düşdü. Allah rəhmət eləsin bütün şəhidlərimizə, bayrağımızı sevəyin, qoruyaqın. Qarabağ Azərbaycanlar, Allah sizləri qorusun. Çox sağ ol, Tali. Gördüyüm kimi, stolun üstündə sənin fəxri fərmanların var. Yəni, burada nə qədərdirsə, mən elə gəlir ki, bu azdır. Yəni, sənin timsalında bütün qaziləri, bütün əsgərləri qarşısında baş əyirəm, şəhid anaların qarşısında baş əyirəm. Və gördüyünüz kimi medalları da var, əllərməsi üzürür hesab edin, əz tamaşaçılar. Yəni, sənin timsalında bütün qazilərimizə, bütün əsgərlərimizə nə qədər xoş sözlər desək də azdır. Çünki siz bunları həm layiqsiz, yəni bu tərifdir, layiqsiz, bundan yaxşısına da layiqsiz. Qarabağ Azərbaycandır sözünü sənin timsalında bax, həmin o şəhidlərimiz və qazilərimiz, əskərlərimiz bizə o sözü dedizdirdi. Yəni, biz onu fəxirlə deyirik ki, Qarabağ Azərbaycandır. Var olasan, hər zaman ailənin yanından əski olmayasan, xalqımızdan əski olmayasan, səninlə fəxr eləyirik. Valla, mən valideynlərinə də deyirəm, burada yəni, valideynlərin evdədir, sadəcə çəkiliş etmək istəmədilər, amma yəni, sən təkcə onların fəxri deyilsən. Sən bizi, Azərbaycan xalqının da fəxrisən. Ana, sən fəxr elə ki, doğrudan da sənin övladın
Yəni Azərbaycan əskəridir, Azərbaycan qəhrəmanıdır. Sonda. Yəni sonda onu demək istəyirəm ki, bilirsiniz necədir? Düzdür. Mən məsələn çox insanlar hamı görəndə məni gülər üz görür. Yəni əsas düzdür, gülmək lazımdır, sevinmək lazımdır. Çünki bizim qalibiyyətimiz var. Mən yenə deyirəm. Amma ki mən bir qismini danışdım da, yəni son belə gətirəndə. Amma çox 44 günü çox hadisələrimiz oldu. Amma ki sonu qalibiyyətlə bitdi deyə. Yəni düzdür, üzr istəyirəm, ağlatdım deyə. Mən onu heç vaxt ağlatmağı sevməmişəm deyə. Çünki mən yəni mən 7 ay məsələn tərpənmədən tavana baxanda mən o hissləri çox gözəl bilirdim. Mən bir dəfə ayağımla danışanda həkim mənə gətirdi, nə psixoloq, nervatoloq gətirdilər ki, elə bildilər dəli olmuşam. Dedim, amma mən dəli olmamışam. Mən ayağımla danışırdım ki, sən niyə görə olmuşsan, vətən üçün olmuşsan. Onu bir dəqiqə həkim də danışır hər yerdə. Yəni bilirsiniz necədir? Yəni çox gözəl hissdir, şərəflidir, qürurludur. Hər şey yaxşı olacaq inşallah. Çünki bizim qalib ordumuz var, qalib prezidentimiz var. İnşallah da davam etdirəcək. Və bir də bunu unutmayın ki, bizim önəmli günlərimiz var. Bu elə demək deyil ki, müharibə oldu, hamı hüzün yaşasın, yox. Amma özümüzün dəyərli günlərimizi unutmayaq, hüzün günlərimizi unutmayaq, sevincli günlərimizi unutmayaq. Çünki həyat davam edir. Allah şəhidlərimizə rəhmət eləsin, Allah sizləri qorusun. Sizin kanala da təşəkkür edirəm, çox sağ olun, Hamid xanım. Yəni hər zaman yanımızda olan, necə deyim, şəhid qazilərin yanında olur, hər zaman, necə deyim, hansı verilişi olsun, belə çıxmasın, ilk məni yığır ki, məsələn, belə xeyirli olsun hər zaman, inşallah uğurların daimi olsun, zalarda olun. Yəni bizim ətrafımız, mənim ətrafım, dostum, tanışım, hər kəs zirvələrdə olduqca daha da fərəhlənirəm ki, mən bunun məsələn, bacı dedim, xanımdır, dostumuzdur, əmimdir, cəmat müəllim deyəndə mənə əmi deyirəm, qardaş deyirəm, o mənim üçün fəxirdir. Allah sizləri qorusun, daim olucu olun. Sonda təşəkkürlərim olacaq saç və makyajıma görə stilist, vizajist Çimnaz xanıma. Əgər siz də qeyri-adi, gözəl, ziyafət və gündəlik saç düzümləri istəyirsinizsə, Çimnaz xanıma müraciət edə bilərsiniz. Nardança restoranına özlərin təşəkkürümü bildirirəm. Əgər siz də Azərbaycanın və xarici ölkələrin gözəl dadlı təamlarından dadmaq istəyirsinizsə, məhz seçiminiz nardançı olsun, inanıram ki, yanılmazsınız. Təşəkkürlərim olacaq Sumqayıt şəhərində yerləşən kənd təsərrüfatı yarmarkasında. Əgər siz də Sumqayıt şəhəri ətrafında yaşayırsınızsa və özünüzün öz məhsullarınız var, satışa çıxartmağa ərazi axtarırsınızsa, Sumqayıt şəhərində yerləşən kənd təsərrüfatı yarmarkasını seçsəniz, heç də yanılmazsınız. Orada həm öz məhsullarınızı sata bilərsiniz, həm də ucuz alış-veriş edə bilərsiniz. Bir də təşəkkürüm olacaq Sadiqol Tədris Mərkəzinə və oranın müdiriyyəti Günlar xanıma. Əgər siz də uşaqlarınızın daha güclü təhsil almasını istəyirsinizsə, Sadiqol Tədris Mərkəzini seçin. Çünki Sadiqol Tədris Mərkəzində nəinki uşaqların təhsili ilə bağlı, hətta psixoloji durumlarında problem varsa, yenə də Sadiqol Tədris Mərkəzində müəllimlər uşaqlarınızın bu problemlərini də aradan qaldırmasına yardım göstərəcək. Sağ olun. Əgər bu gün də sizə nələrsə öyrədə bildiksə, nə xoş bizə. Gələn verilişdə görüşənə qədər. Hələlik.